Bugünkü forum Şərq tərəfdaşlığı ölkələri və Vişeqrad üzvü olan ölkələrin birgə beynəlxalq forumu idi və forumda müxtəlif ölkələrdən dövlət və hökumət nümayəndələri, vətəndaş cəmiyyətinin üzvləri iştirak edirdi, media nümayəndələri iştirak edirdi. Azərbaycandan da bir hüquq müdafiəçisi olaraq mən iştirak edirdim və xüsusən də Azərbaycanın üzləşdiyi Dağlıq Qarabağ münaqişəsi, onun humanitar fəsadları, azərbaycanlı qaçqın və məcburi köçkünlərimiz, o cümlədən azərbaycanlı əsil və girovlarımızla bağlı məsələni bir daha gündəmə gətirdik və bir şey də diqqətə çatdırmaq istəyirəm ki, Gürcüstanlı həmkarlarımıza və onların timsalında bütün konfrans iştirakçılarına ötən ayın 20-sində Gürcüstanın Axalqalaki bölgəsində Mikhail Avagyana erməni cəlladına, Xocalı soyqırımında Azərbaycan xalqının qanına əlini bulamış bir şəxsə abidə ucaldılmasına öz etirazımızı bildirdik və Gürcüstanlı həmkarlarımıza da bununla bağlı fikirlərimizi çatdırdıq. Düşünürəm ki, bu tip platformalar Azərbaycan həqiqətlərinin çatdırılması baxımından çox önəmlidir və bu cür toplantılarda iştirak etmək, Azərbaycanımızı təmsil etmək, Azərbaycanın haqlı səsini bütün dünyaya çatdırmaq çox əhəmiyyətlidir.